Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində 2 mərtəbəli 3 otaq evimiz çıxıb satışa. 5 nömrəli məktəbə yaxın, marşrutun arası 300 metr məsafədə. Belə xudmani bir həyəti var. Küçəyə də maşın daxil ola bilir, evin qarşısına kimi gələ bilir. Yerdən kürsülü, iki daş kürsüdür, kombi xəttləri çəkilib, qazı su işığı daimidir. Belə fasad görünüşü var, gördüyünüz kimi keçən il evimizə. Evimizə daxil olarkən solda bura mətbəx nəzərdə tutulub. Həyətinin də giriş qapısı baxın bu idi, hörmətli izləyicilər. Mətbəx nəzərdə tutulub. Aşağı mərtəbədə mətbəx, hamam otağı. Belə bir hamam otağı, hörmətli izləyicilər. Evimiz sənəd, bələdiyyə qiymətlənmə sənədidir. Qaz, su, işıq, asan kanalda adaca keçəcək. Bura evimizin qonaq otağıdır. Kvadratlı normaldır. Qonaq otağımızın ayrıca pəncərəsi TV stenddə yığılıb. Döşəmə taxtadır, divarlarda aboylar, hörmətli izləyicilər. Tam təmirli, yeni tikili evdir. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə pilləkənlə qalxarkən o pilləkənə pəncərədə qoyulub, birbaşa pilləkənə vurur. Günəş işığı rahatçılığına düşür. Qalxarkən solda bir yataq otağımız, geniş kvadratda. Evimiz cüt daşla inşa olunub, qeyd edim deyim biləsiniz. Buradakı böyük yataq otağıdır, hörmətli izləyicilər, gördüyünüz kimi. Evimizin satış qiyməti 65 min manatdır. Müştəri üçün endirim, real müştəri üçün endirim yeri olacaq. 055 555 1039 nömrəmlə əlaqə saxlayın. Buyurun, gəlin, baxın, alın. Məktəbə yaxındır, prospektə yaxındır, çox gözəl yerdədir. 2 mərtəbə, 3 otaq evdir. Xahiş edirəm kanalımıza abunə olun. Sağ olun, sağlıqla qalın.